Salam dostlar, mən bu gün sizə Computer BlockStack proqramını işləməyi öyrədəcəm. İlk öncə biz BlockStack.com-a girək və Dovland for Puzzle eləyək və işlənəcək setup-u, yəni setup-u işlənəcək. Setup-u işlənəcək və setup-un qururuq. Sonra belə 2 dənə proqram gəlir. Start BlockStack proqramına girik və onun işləməsini, açılmasını gözləyirik, yəni proqramın açılmasını gözləyirik. Və dostlar, gördüyünüz kimi proqramımız açıldı və buradan Google Play hesabına giririk və proqram işləmək üçün buradan hər hansı bir proqramın üstünə basırıq. Yəni agari.io burada var, mən onun üstünə basdım və bunu gözləyirik. BlockStack proqramı çox belə yaxşı proqramdır. Android, yəni Android telefonlarda proqramlar, zatlar hamısı, yəni o proqrama BlockStack proqramına yüklənir. Yaxşı proqramdır. Yəni bunu ilk öncədən deyim sizə və buradan nə proqram istəsəniz axtarışa verirsiniz və tapırsınız. Bu qədər dostlar. Bu qədər dostlar. Və nəzərinizə çatdırım ki, BlockStack proqramının yükləmə linkini videonun aşağısında görə bilərsiniz. Bu qədər dostlar. Sağ olun. Kanala abunə olun. Videoları bəyənməyi unutmayın. Sağ olun dostlar.